Hər vaxtınız xeyir olsun, hörmətli ANT kanalının tamaşaçıları. Bugünkü proqramımızda, yəni bətnamamızda biz artıq keçən verlişimizdə anonsunu verdiyimiz, yəni əvvəlcədən haqqında söylədiyimiz bulqarlar haqqında siz əzizlərə bilgiler verməyə çalışacağıq. Nəyə görə bulqarlarla bağlı verlişi bir az belə deyək də gecikdirdik sanki. Əslində bu gecikdirmə değildi. Niyə? Çünki e, bulqarlarla bağlı hələ də e, belə dey hə bəlli bir konsepsiya e, təsdiq edilməyib. Və təbii ki e, bunun təsdiq edilməməsinin e, eyni zamanda daha dərindən araşdırılmamasının bir səbəbi var. Bu səbəb nədan ibarətdir? E, əgər Bulqarların gerçək tarixi, eləcə də digər türk xaxlarının gerçək tarixi üzə çıxarsa, bu illərlə pan-Avropaçı, hətta buna bəzən Avropa mərkəzçisi də deyirlər, bu cür tarixi doktrinaların altüst olması deməkdir və illərlə türk xaxları haqqında uydurulmuş yalanların üzə çıxması deməkdir. Xüsusilə də e, bulqarların araşdırılması ilə bağlı e, gerçəklərin üzə çıxmasında e, keçmiş SSR dağılmasından sonra e, qardaş e, Kazanda yaşayan e, bulqar törəmələri olan çox təəssüf ki, indi tatar adlandırlanır. Və əslində tatar adlandırmanın elə bir pis xüsusiyyəti də yoxdur. Onsuz hər halda hər kəs öz adıyla çağırılsa daha yaxşı olardı. Yəni Qazanlı qardaşlarımızın bir mənbəni aşkar etmələri ilə bu Qarlar haqqındaki uydurmalar da demək olar ki, darmadağın etildi. Bu Cəfər tarixi deyilən bir çox zülfətlik əsərdir və bu əsərdə buqarların gerçək tarixi öz əksini tapmışdır. Əslində ə, biz istənilən türk xalqları haqqında danışarcayan, yəni ə, artıq bir neçə dəfədir ki biz bunlar haqqında danışırıq və növbəli şəkildə təbii ki bunların hamısı haqqında orta əsrlərdə yaşamış bütün türk xalqları haqqında hansılar ki bizim Azərbaycan türklərinin də soyuqluğunda iştirak ediliblər, bunları mütləq ə, siz əzizlərə çatdırmaq özümüzə borc bilirik. Ə, çünki insan öz keçmişi ilə qurulmalıdır. Keçmişi olmayan xalqların təbii ki, gələcəyi də yoxdur. İmtihası o keçmişi bir var ibecər e formada təqdim edirlər, bir də var ki, olduğu keçcək şəkildə. Və fikir verirsinizsə, hər bir türk xalqı haqqında sizlərlə danışarkən, birinci növbədə biz çalışmışıq ki, onun etimologiyası, yəni sözün həmən sözün həmən etnosol adının izahını siz əzizlərə verək. Və birinci növbədə onda bulqarların etnoniminin mənası haqqında gərək danışaq. Bulqar etnoniminin izahı ilə bağlı Rus Sovet tədqiqatında belə bir versiya irəli sürülmüşdü ki, bu deməli Novoseltsev tərəfindən irala sürülmüş və digər o biri tarixçilər tərəfindən də təsdiq edilmişdi ki, guya bulqar sözü e, bulğamış, yəni qarışmış mənasını verir. E, Bəs çox vaxt insan öz başına gələnə başqasına da aid eləmək istəyir. Yəni ruslar özləri qarışmış millətdir. E, ona görə də başqa xalqları da qarışmış şəkildə görmək istəyirlər. Ona görə də dedilər ki, e, bulqar sözü Türk xalqları ilə digər xalqların, digər xalqlar deyəndə təbii ki, onlar slavyanları da nəzərdə tutdular, balt tayfalarını da nəzərdə tutdular. Eyni zamanda ə, Ural xalqlarını da nəzərdə tutdular. Dedi ki, bu xalqlarla qarışma nəticəsində meydana gəlib və bulğamış sözündən götürülüb. Başqa bir versiya, ə, bugünkü Dunay Bu qərarı, yəni Dunay-Bolqarıstan'da yaşayan ə, alimlərin fikridir. Onlar deyirlər ki, bulqar sözü çay adamı deməkdir. Yəni çay sahillərində yaşayan adam. Onu deyim ki, bugünkü Dunay-Bolqarıstan'ında belə nəzəriyyə uydurulur ki, guya bulqarların kökü Hindari, yəni Hind-Avropa mənşəlidir. Hətta bu məqsədli adamlar ee bu günkü bulqarların kökünü Hindistana aparıb çıxarddılar. Və qərbə burasıdır ki, Hindistanın özünə hindari tayfalara gör ikinci minillikdə gedibsə, onda o Hindistandan hindari tayfalar nəcür təzədən e, İdil sahillərinə, oradan da Tunaya e, gedə bilərdi. Təbii ki, bu da gülüncdür. ee 3-cü versiya şəxsən mən özüm də məsələn bu versiya üzərində daha çox məntikli görürəm, mən daha çox dayanıram. Bu deməli balıq ər. biz bilirik ki, qədim türklərin dillərində balıq şəhər mənasında işlənirdi. Məsələn, Xanbalıq biz bilirik ki, əsas paytaxt şəhərlərindən biri olmuşdu Moğol xanlığı dövründə. Ondan əvvəlki dövrdə də bu şəkildə balıq formasında işlənib və çox şübhəsiz ki, bu balıqar, yani şəhərlı kişilər, şəhərlı insanlar mənasını verir. Onu deyim ki, həqiqətən də şəhər salma mədəniyyəti ə, deməli ə, bulqarlarda çox inkişaf eləmişdi. Hətta indi çıxışımızda gedişinə görəcəksiniz ki, Azərbaycanlar üçün də əziz olan, doğma olan ə, və eyni zamanda ə, bugünkü Türkiyə Respublika sınma yerləşən Qars şəhərinin özünün də əsasının qoyulması məhz bulqarlarla bağlıdır. Bugünkü Kazanda yaşayan bulqar alimlərin fikrincə isə bulqar sözü qara qurt mənasını verir. Bu da təbii ki, fikir versə yerə qurt ə, deməli totemi ilə bağlıdır. Onda deyim ki, təkcə Kars şəhəri deyil, bu gün Rusiya Federasiyası tərkibində olan, lakin başqacür səslənən Orta Volga boyu bir çox şəhərlər də türk dilindədir, yəni məs bulqarların dilindədir. Məsələn, bu gün Volqoqrad adlandırılan şəhər biz bilirik ki, əvvəllər Saris adlandırılırdı. Bu gün Saratov, Saris, Saratsin bu çar sözü ilə deyil, sarı sözü ilə, yəni sarı su adlanırdı. Eyni zamanda bugünkü Saratov şəhəri Saratao, yəni sar da sözündən götürülüb və bunu təbii ki, hətta rus alimləri özləri də təsdiq edirlər. Bulqarların mənşəyi ilə bağlı, bulqarların mənşəyi ilə bağlı deməli çoxlu versiyalar var. Artıq biz bəzi versiyaları dedik, yəni onlarıncə Hindistandan gəlmələri Ə, məsələn rus soveti alimlərinin fikrincə oların Orta Asiyadan gəlmələri klass və bura belə də deyə də dırnaq içində klassik versiyada demək mümkündür. Çin mənbələrində məsələn bulqarların adı Polk və ya Pulq şəklində işlənir. Ə, və çox sonradan bunlar ə, onların köçü zamanı ə, Avropaya gəlib çıxıblar. Lakin Bulqar arxeologiyası ilə məşğul olan Smirnov öz deməli tədqiqatları zamanı qeyd elir ki, Hunlardan xeylə əvvəl, hətta 2-ci əsrdə belə Bulqarlar indiki Volga sahillərində məskunlaşmışdılar. Və yadınızda varsa, veriləşlərimizdən birində, yəni xüsusilə də bu türklərlə bağlı veriləşdə də qeyd eləmişdik ki, Məs orada yaşayan bulqarlar belə hesab elirlər ki, onlar deməli Qafqaz ərazisindən, Ünüy Qafqaz ya ərazisindən deməli Volqası, ya Volqa və yaxud dedil sahillərinə köçmüşdülər. Onda deyim ki, bulqarların onlardan xeyli əvvəl indiki Azərbaycan və ona bitişik ərazilərdə yaşamaları haqqında qənabar yəni pəhləvi dilinə oxşayan bir dildə hazır ki, ermənilər öz dillərində hesab edirlər. Qrabar dilində və gürcü dillərində olan mənbələrdə də qeyd edilir. Məsələn, Məhsi Xarelini qeyd edir ki, Parfiya hökmədarı Arşaqın hakimiyyəti illərində onda deyim ki, bu Arşaqın haylarının heç bir əlaqəsi yoxdur. Adam Parfiya sülaləsindəndir. 1000 parfe hökümları arxağın vaxtında ə, Qafqaz dağlarının o biri üzündə, yəni söhbət ə, şimali Qafqazdan gedir, böyük Qafqazıq Britaniyada böyük ixtişaş oldu və ə, bu ixtişaşdan sonra ə, böyük bir qol ə, Vahandır tərəfindən cənayə doğru gələrək Türk şairin sul sahəlində məşqünlaşdılar. Bu hadisə deməli miladdan öncə 2-ci əsərə aid olan hadisədir. E, hansı ki, artıq onların yeri, belə bu qaranlıq bölgədə yerləşməsi haqqında məlumat verir. Qulqarların gerçək tarixindən bağlısə e, biz dedik ki, ən gözəl mənbə Cəfər tarixi, də Cəfər tarixi şəklində düz çıxdanır mənbənin özündə. Cəfər tarixində isə bulqarlar ümumiyyətlə dünya sivilizasiyasının əsasını qoymuş bir xalq kimi qeyd edilir. Bu əsərdə deməli hətta Troyallar, Şumerlər bunlar da deməli bulqar hesab olunur. Bundan başqa şimalı Azərbaycan arasını, cənubı Azərbaycan arasını müəyyənləşdirmiş, yaşamış Quti və Uti faktikorla polar eyni tayfa idi, yəni Yanpolskinin yazdığına görə. Bu tayfalar belə bulqar tayfaları hesab edilir. Və təəssüf ki, hələcə fərl tarixi tam şəkildə öz təsdiqini tapmır, çox təəssüf və daha yaxşı olardı ki, bu əsərlə bizim Azərbaycan türkçəsində də tərcümə olunmaydı. Orda isə bizi daha çox maraqlandıran bir amilə, yəni Volqa bulqarları haqqındakı hissiyə baxanda biz görürük ki, İdil adını alması və bilirik ki, bu gün də Volqa çayı adı ilə tanınır. İdil adlanmasının əsas səbəbi yeddil sözündən götürülüb. Yəni 7 eliq burada yerləşməsi ilə bağlıdır. Beymam Zəfər tarixində hətta e, Pəncab sözünün ilkin variantının beşsu, e, olov və bulqarlardan, bulqarların e, adlarından götürüldüyü hesab edilir. <laughs> və e, bolqarların tarixi e, mənbələrdə, yəni o dövrün tarixi mənbələrində həddanın çəkilməsi isə biz təbii ki Əsasən onların böyük köçməsindən sonra daha e, məla aydın şəkildə görməyə başlayırıq. Bu da birinci növbədə e, antik mənbələrdir və onların içərisində təbii ki, ardanı xüsusi qeyd etmək lazımdır. Və onun da deyim ki, bulqarlar xaxların böyük köçünün əsas iştirakçılarından biri olmuşdular və Atillanın ölümündən sonra e, bulqarların Xeyli hissəsi Attilanın oğlu Irnikin başçılığı altında Avropadan geri dönərək bugünkü deməli Azov və Xəzər dənizləri arasında Böyük Bulqar xaqanlığını qurmuşdular. Sonrakı dövrdə deməli Irnikin xələflərindən olan Qurtxan bəzi mənbələrdə Kubratxan şəklində işlənir. Onun dövründə bu dövlət daha da möhkəmlənir. 7-ci yüzyılın 2-ci yarısından başlayaraq artıq Bulqar dövlətinə, Böyük Bulqar xaqanlığına yaxın bölgədə belə dəhdə ona rəqib olan başqa bir türk dövləti törşəkü tapır. Bu Xəzər xaqanlığıdır. Xəzər xaqanlığı ilə ə böyük bulqar dövləti arasında artıq toqquşmalar baş verir. Və bu toqquşmaları çox vaxt nə ilə izah edirdilər? Bulqarlar özlərinin, yəni bulqarların təbii ki, hakim sülalə özlərini Dulo nəslindən hesab edirdilər və onu da deyim ki, bugünkü Dulo Dulo nəslinin tamqası bu gün deməli elə filmlərdə də nümayiş etdirilir. Qayı tayfasının tamqası ilə eyni idi. Belə ki bu tamğanı biz e, bugünkü Donay-Bulqarıstanda aparılan qazıntılar zamanı məzar daşlarında da görürük. Ordan tapılan müxtəlif torfitik, yəni döyümə dəmir e, metal üzərində işləmiş qravyuralarda da görürük. E, və müxtəlif təbliqlərdə də həmin o qayı e, tayfasına məxsus tamğanı, dadoz şərahnini biz məhz Bunqarlarda görürük. Xazarlar isə Aşina-nın əslindən idi. Və sanki bu iki hakim sulara arasında gedən savaş kimi təqdim edilir. Onda deyim ki bu toqquşmalar başlayan zaman artıq Qurt Xan da təbii ki bu gələn fəlakəti görürdü. Ona görə də o yəni bəlkə də bu müəyyən məndə rəvayət xarakteri başlayan mənbə məlumatıdır ki o oğullarını yanına çağıraraq o e, özü onlara məsləhət verir. Və Qurt Xanın məsləhəti ilə e, onun böy oğulu e, Batbayan e, Xəzərlərə tabe olmağa üstünlük verir və e, könüllü şəkildə Xəzər hakimiyyətini qəbul edir. Yəni kansız, davasız, şavasız. Və mənbələrin yazdığına görə bu bulqarlar heç vaxt qolu uzun paltar geyinməzdilər. Yəni 3 səhtdən aşağı aşağı hissədə mütləq e, paltarlarının qol hissəsini kəsərdilər. Bu isə o mənanəyə gəlirdi ki, onlar e, öz doğ qardaşlarından və uzaq düşmüşlər. Bu mənanı verirdi. Qurtxanın o biri oğlu, yəni ikinci oğlu e, Qotraqxan isə e, Qutiqur deyilən bulqarlarla fikir verilsə bayaq dediyimiz o Quti Quti sözü ilə səsləşir. Qutiqor bulqarları ilə şimala doğru gedir və bugünkü Tatarıstan ərazisində, yəni Volga, Don, Kama sahillərində ayrıca bir dövlət yaradı. Bu dövlət tarixi mənbələrdə Volga Bulqaristanı deyə adlanıb xatırlanır. Qurt Xan'ın digər oğlu, yəni bu artıq 3-cü oğludur, Asparux Xan 10 oğuzlardan ibarət bir qoşun hissəsi ilə daha çox bu biri hissə, yəni Dunay sahillərinə doğru axın edir. O biri oğlu Kuber, Quberdə şəklinə də yazılır, Panoniyaya gedir, lakin Panoniyada möhkəmlənə bilmədiyindən sonradan Makedoniya istiqamətinə çəkildi. Və elə Makedoniya da məskunlaşdılar və sonradan deməli Asparox hanın törəmələri ilə Qubar xanı, yəni faktivlar ki, qardaş idi. Bunların törəmələri məsəl bir dövləti, yəni Duma Bulqarlıqlarını idarə etmişdilər. Qurt xanın 5-ci oğlu, yəni Alçek adı ilə tanınan 5-ci oğul isə indiki İtaliyanın mərkəzində yurd salır. Və hələ də İtaliyada e, bulqarların adını daşıyan e, De Santeyte Bulgaro cinsəsi almaqda davam edir. Bu isə göstərir ki, ora gəldən buqara xristanlığı qəbul etmişdilər və onların adlarına da deməli bu kilsə var idi. Gördüyümüz kimi Qurtxanın 5 oğlundan yalnız ikisi Qotraq və Asparuxxan müstəqil dövlət qura bilmişdilər. Azov və Xəzər dənizi arasında qalan ərazilər isə dediyimiz kimi başqa bir türk dövlətinin tərkibinə Yəni Xəzar xakanlığının tərkibinə qatılmışdı. Orta Volga boyunda ə, yaşayan, deməli, ə, qeyri türk tayfalarını burdan sıxışdıran bulqarlar, Qotrak xanının bulqarları buranın deməli qədim sakinlərindən olan ə, müxtəlif türk tayfaları ilə, Bələncərlərlə, Barsillərlə, Savirlərlə və Esgirlərlə birləşərək müstəqil türk dövlətinin əsasını qoyur. Deməli, soğralar bu birliyə, bu dövlətin, yəni hakimiyyətini başqa türk tayfələri olan Oğuzlar, Peçeneklər, yəni söhbət o bölgədə yaşayanlardan gəlir. Oğuzlar, Peçeneklər və Qıpçaqlar da qəbul etmişdilər. Dövlətin paytaxtı demələr əvvəlcə Bulqar şəhəri idi. Ondan sonra isə Bilyar şəhərinə köçürülürdü. 922-ci ildə artıq e, biz görürük ki, Volqa-Bulqar narı Almış xanın hakimiyyəti dövründə İslam dinini qəbul edir. Təbii ki, burada e, Almış xanın İslamı qəbul etməsinin e, təbii ki, əsas səbəblərindən biri də rəqib dövlətin Yəni eyni kökdən olsa da rəqib dövlət idi. Xəzər xakanlığında yəhudiliyin qəbul edilməsinə sanki cavab olaraq bunlar da İslam dinini qəbul eləyirlər. Və bir qərbəli bəmbələr çox vaxt deməli qeyd edirlər ki, o da bəyaz gecələr olar kən, yəni bu xarakterik xüsusiyyətdir şimal şəhərləri üçün, şimal əraziləri üçün. Bəyaz gecələr olan vaxt sosial adamlar xoruzun bağlamasını gözləyib azanı ondan sonra çəkərdlər. Yəni xoruzun bağlamasına əsasən müəyyən edirlər. Və İslam dinini qəbul edəndən sonra Almış Xan təbii ki ə, ə, islami ad qəbul etməli idi. Necə ki ə, Qazan Xan məsələn, Laki Qazan Xan İslam dinini qəbul edəndən sonra Sayin Mahmud Qazanxana çevrildiyi kimi 60-cı xanda Cəfər ibn Abdullah adını aldı. Və ondan sonrakı hökm hökmədarların dövründə, yəni onun övladlarının dövründə Mikail ibn Cəfər və nəvəsi Abdullah ibn Mikailin hakimətlərində bulqarlar deməli dəfələrlə ölkə ərazisinə soxulmaq istəyən sloganları geri oturtmuşdular, darmadağın etmişdilər. Lakin deməli, çox təəssüf ki, onda deyim ki, hətta bu şeydə bilməsi lazımdır tamaşaçıların. Hətta deməli, məğlub edilməz Moğol ordusunu 1221-ci il Pərvane döyüşündə birinci dəfə Xarəzmlilər ilk dəfə idi ki, Moğolları darmadağın ediblər ikinci dəfə ə, deməli bu xoşbəxtlik buqarlara qəss olmuşdu. Yəni qıpçaq çöllərini keçən 1223-cü ildə monqol təhfilləri ki, ə, yəni kəşfiyyat yürüşləri zamanı ə, deməli qıpçaqları və slavyanların birləşmiş qüvvələrini kalka döyüşündə məğlub edəndən sonra şimala doğru gəlmiş, lakin burada Volqa buqarları tərəfindən darmadağın edilmişlər. E, Monqol yürüştərindən sonra e, gücünü itirmiş, lakin zəngin olan e, Volqa şəhərlərinin, e, Volqa Bulqarlarının şəhərlərinin Uşquy adlanan e, R R R slavyan qulluqları tərəfindən qanət edilməsi nəticəsində süquta uğramışdı. Bununla yanaşı Volqa Bulqarlarının yaratdığı zəngin mədəniyyət onların islama bağlılığı nəticəsində onların torpaqlarına daxil olduqları Qızıl Orda da həm mədəniyyət inkişaf etdi, digər tərəfdən artıq deməli Batı Xandan sonra çox keçmədən Bərke Xan İslam dinini qəbul etdi və Qızıl Orda dövlətinin metropoliyasına çevrilən Volqa Bulqariyası, Volqa Bulqaristanı eyni zamanda belə deyək bu dövlətlərin mərkəzi nüvə rolunu oynuyurdu. Və dedik ki, Qotrak Xan və Asparux Xan dövlət qurmuşdular. Nəzər Asparux Xan haqqında məlumat verək. Asparux Xan dediyimiz kimi 7-ci əsrin 70-ci illərində Dunay sahillərinə doğru hərəkət eləyir və 679-cu ildə Dunay çayını keçərək Bizanslı toqquşdu. Tarixdə bu döyüşə Onqala döyüşü deyirlər. Bu savaşda Bizanslıları darmadağın edən Asparukh xan o bölgədəki Slavyanların belə dəhdə hörmətini qazanır və Slavyanlar kütləylə, kütləvi şəkildə Asparukh xanın hakimiyyətini qəbul edirlər. Lakin Asparukh xan ösüdə. Ondan sonra Haçimətə gələn Tarvelxanda, ondan sonra Haçimətə gələn Kormesxanda, ondan sonra Haçimətə gələn deməli Krumxanda hər cür vəcdən istəmirdilər ki, bulqarlar slavyan qadınları ilə evlənsinlər demə tarvel və kormestdən sonra hakimətə gələn kurumxan əslində dediyimiz kimi söhbətimizin əvvəlində dediyimiz kimi Asparoxanım deyil onun qardaşı Kuberin nəslən idi və kurumxan sözün əsl mənasında Bizansın yuxusuna haram qatmış bulqar sərkərdələrindən biri idi hətta Konstantinopolu mühasirəyə də almışdı lakin təəssüf ki Bizans çanışı tərəfindən səhərləndiyindən bu deməli hadisə, yəni Konstantinopolun bulqarların qarnına keçməsi alınmadı. Və ondan sonra hakimiyyətə Omurtax xan gəlir. Və Omurtax xan da öz sələflərinin siyasətini davam elətdirirdi. Yəni konkret bulqarlarla slavyanların evlənməsi qadağan edilmişdi. Digər tərəfdən Xristianlığı təbliğ etmək, Xristianlığı yaymaq Dunay-Bulqarıstan arasında qadağan olunmuşdu. Hətta Omurtaxan Xristianlığa meyl eləyən ə, Əmsi, Əmsini də deməli edam elətdirmişdi. Dövlətin zəifləməsi ə, artıq məs dediyim kimi sanki ə, bu hökmədarlar özləri də əvvəlcədən hiss edirdilər ki, üstanığın qəbulu nəinki onların etnik kimliklərinin itirilməsinə səbəb olacaq, eyni zamanda e, ya dinin qəbulu nəticəsində ster sistemə slavlar, nam, nişahlar artacaq və nəticədə həm dini kimliklərini, onun ardından e, etnik qarışaraq etnik kimliklərini itirərək bu millət, yox e, bu toplum yox olma səviyyəsinə gətirib çıxmışdır və e, Boris şəklində işlənir. İndi təəssüf ki, bu gün o Boris şəklinə düşür və burada da təbii ki, Bərö adını görməmək mümkün deyil. Və 865-ci ildə e, Boris xanın dövründə artıq e, xristianlığı qəbul edildi. Onda deyim ki, xristianlıqda da bir qayda var ki, yeni dini qəbul edərkən e, mütləq e, ya Yunan ya da ki, başqa bir ad götürməyə məcburdular və növbəti bulqar hökmdarlarının vaxtında, yəni artıq Simeyon, Nikifor dövründə fikir versə, adlar da türkçə deyil, xristianlaşma daha da gücləndirilir və ə, bugünkü ə, Dunay bulqarları çox təəssüf ki, öz etnik mənsubiyyətlərini itirərək slavyanlaşdılar. Və əslində bulqarların varislik məsələsi bu gün deməli gündəmdə duran əsas məsələlərdən biridir. Onu da deyim ki, tez-tez xüsusilə də Rusiyada istər elmi dairələrdə olsun, istər akademik dairələrdə olsun, istərsə də sosial şəbəkələrdə daima bir mübarizə gedir. Volga bulqarlarının varisləri kimdir? Çox vaxt buna deyirlər ki, bunlar Çuvaşların əcdadları olub. Bugünkü Qazan türkləri isə də ki, Volga bulqarlarının varisləri bizik. Eyni zamanda Başqırdlar da qeyd edirlər ki, onlar da Volga bulqarlarının belə də varisləridir. Əslində bunların üçü də düz deyir. Sadəcə olaraq ortalığa girən çox qüvvələr var buları bir-birinə salışdırmağa çalışır. Və istərsə də mən biz qəribə bir mənzərə yaranır. Ə babanın nəvəsi, nəvələrindən onun hansı deyə bilər ki, o ancaq mənim babamdı. Əgər bir babanın 4-5 nəvəsi varsa, bu hamının ümumi babasıdır. Və mən bizim istər çuvaş qardaşları, yəni biz onu tam qardaş deyə bilərik, bizlə eyni qanlı, eyni kökdəndilər, türkdürlər. Starı, Qazan turcları olsun, istər Çuvaşlar olsun, istər Başqırdlar olsun, onlara ancaq düzdü məsləhət vermək kimi çıxmasın. Daha yaxşı olardı ki, o varisli yuğurunda belə də çarpışmaqdan, savaşmaqdansa, təzədən böyük Pulqar dövlətini bərpa eləyib və həqiqətən böyük Pulqara sadiqliklərini bucurl bildirəydilər. Məncə belə daha düzgün olardı. <laughs> və Azərbaycanla e, bulqarların e, daha dorsu azərbaycanlıların soy kökündə bulqarlar hansı yer oynamışlar, hansı yer tuturlar. E, təbii ki, bulqarlar eyni zamanda Azərbaycan türklərinin də soy kökündə mühüm rol oynamış tayfadır. E, bunu mən yəqin ki, dərslərimizin birində qeyd etmişdim ki, hətta bu türkləri, yəni bugünkü e, Azərbaycan Respublikasının Şimal Karpiçasında yaşayan yaşamış Pontuçları Volga Bulqar, ümumiyyətlə Bulqarların varisi hesab edirdilər. Digər tərəfdən ə, Bulqarların özlərinin Azərbaycan ərazisinə köçüb getmələri və digər tərəfdən bugünkü ə, Azərbaycanın Muğan əhissəsində bolqar çayının olması, ə, digər tərəfdən kitabı dedəm qorqutdu əkrək çəkərək boyunda həmin demə dastanının qəhrəmanlarından birinin altı başlı bolqar bir ər görməsi ə, bu da çox güman ki altı tayfadan ibarət deməli bir tayfa olub luqarlardan ibarət bu bir daha sübut elir ki Azərbaycan türklərinin də soyuq hökümdə bulqarlar iştirak etmişdilər. Və bir faktı da deyim ki Azərbaycan türkçəsinin dialektlərində əsasən 3 şəkildə bariz formada fərqlilik meydana çıxır. Məsələn, gələcəm, gələcəm və gəliyəm bə e, linguistlər hesab eləyir ki, gələcəm bu daha çox qıpçaqlıqla bağlıdır. E, gələcəm bu oğuzlar üçün xarakterikdir. Cəliyəm isə daha çox e, deməli bulqar kökündə bulqarlar dayanmış xalqlarla, e, yəni bulqarların dili ilə bağlı olan bir haldır. Onda deyim ki, bu şəkildə e, təkcə Azərbaycanın quzeyində deyil Eyni zamanda Azərbaycanın cənubundakı hissədə də, yəni istər Muğan hissəsində, Qaradağda da gəliyəm, gediyəm bu şəkildə, e, deməli danışıq tərzi e, hələ də qalmaqda, davam edir. Və bulqarların deməli mədəniyyətinə e, gəlincəksə, onu deyə bilərəm ki, e, Dadosovun da deyə bilərik ki, e, çıxışımızın əvvəlində də qeyd etdiyimiz kimi bulqarlar adları ilə bağlı danışanda bulqarların etnonimləri ilə bağlı demişdik ki, eyni zamanda qara qurt mənasını da verir bulqar sözü və bulqarlarda qurtda inanc çox geniş yayılmışdı. Hətta bayraqlarında da çox vaxt qara qurt rəsmi çəkilir. Və qərbdə bir şey var ki, bu bozqurt inancı on da dem ki, hələ 16-17-ci əsra qədər indiki Donay-Bulqarıstanda qalmaqda davam elirdi. Lakin əsas totemlərdən biri də bars idi. Və bunu dem ki, bars toteminin qalması bugünkü Volqa bulqarlarında da Bugünkü Dunay-Bulqarların gerplərində özəksin tapılır. Bu gerplərin birində, yəni Volga-Bulqarlarında əgər bars uzanmış şəkildədirsə, Dunay-Bulqarların gerbindəki iki şirin mühafizə elədiyi bars ayaq üstə təsvir olunur. Və ən qərbəsi nədir? Bulqarların xüsusilə də Dunay-Bulqarlıstanın xristianlaşmasının artmasının səbəblərindən biri də bölgənin e, vaxtilə Osmanlı tərəfindən fəth olmuşdu. Yəni e, bulara qohum olan türklərin İslam, yəni Osmanlının İslam dinində olması, e, İslam olmayan pulqarları, e, e, deməli bulara doğma olan türklərdən çox, bunların dini eyni olan xalqlarla qayınıb qarışdırması, qarışmasına gətirib çıxartdı. Baxmayaraq ki soy kökündəki fərqliliyə görə dəfələrlə bulqarlar başqa bir slavyan xalqlarından serplərlə hamansız mübarizə aparmışdılar. Və onda dem ki, xristianlığın özü belə Vol Dunay Bulqaristanında tam oturuşmamışdı. Yəni dediyim ki, 16-17-ci əsrlərdə hələ də Dunay Bulqaristanında bozqurt inancı qalırdı. Və o vaxt bura göndərilən Ə, katolik missyonerlərinin əksəriyyəti ümumiyyətlə Donaur-Bulqaranı yani bu günkü bolqarların xristian olmalarına şübhə ilə yanaşırlar. Və öz gündəliklərində qeyd edirlər ki, ə, bunların xristian olmasını adam heç inanmaq istəmir. Yəni heç olsa pravoslav olmalarına heç kəs inanmaq istəmir. Və söhbətimizin sorunda bir daha onun qeyd edə bilərik ki, ə, Bulqarlar tarix səhnəsindən silinmişlər. Düzdür, Xristianlığı qəbul edən bugünkü Apennin yarımadasında yaşamış bulqarlar. Donay bulqarıstan da yaşamış bulqarlar, Makedoniya da yaşamış bulqarlar öz etnik kimliklərini itirsələr də İslamı qəbul etmiş Volga bulqarları öz milli kimliklərini də qoruyub saxlamışlar. Hətta Mongol işğalları zamanı əksinə onları öz içlərində yüksək mədəniyyətləri ilə əritməyə nail olmuşdular və eyni zamanda bizim, yəni Azərbaycan türklərinin də soçluqlarında yaxından iştirak etmişlər. Hörmətli tamaşaçılar, növbəti verilişimiz başa çatır. Sağ olun, Allah amanında. MÜZİK